Bir neçə il əvvəl həyatıma nəzarəti əl almağa çalışırdım. Amma hər dəfə önə doğru addım atmaq istədikcə, bir maniyə ilə qarşılaşırdım. Mən də bir çox insan kimi özümə sual verirdim. Nəyi səhv edirəm? Uğur qazanmaq üçün nə etməliyəm? Bəzən sanki hər şey əlimdən çıxırdı. O vaxta qədər ki, kəskin kənar kimi bir sirri kəşf etdim. Həyatda uğura çatmaq, bir yol tapmaq, bir fürsəti görmək və onu dəyərləndirməkdən keçir. Amma çox adam bu sirləri öyrənməkdə çətinlik çəkir. Mən də illərlə uğur yolunda mübarizə apardım. Düzünü deyim ki, çox vaxt ilişib qalmışdım. Amma Kəskin Kənar kitabı mənim üçün tam fərqli bir yol açdı. Bu kitab uğura gedən yolu göstərən bələdçi kimi xidmət edir. İndi sizə sual verirəm. Sizin də bu səfərdə rəhbərinizin kim olmasını istəyirsiniz? Özünüzü, hədəflərinizi daha aydın görmək istəyirsiniz? Kəskin kənar sizi mövcud vəziyyətinizdən çıxaracaq və hədəflərinizə doğru daha sürətli irəlləməniz üçün lazım olan bütün bilikləri təqdim edəcək. Kitabda həyatınızı dəyişmək üçün tətbiq etməli olduğunuz konkret addımlar və strategiyalar mövcuddur. Uğur təsadüfü deyil. Doğru seçimlərin nəticəsidir. Bu seçimlər üçün sizə lazım olan bilikləri bu kitab təmin edəcək. Əgər siz də həyatda həqiqətən böyük nəticələr əldə etmək istəyirsinizsə, Kəskin Kənar sizə nəinki təkan verəcək, həm də sizi qətiyyətlə irəli aparacaq. Kitabda uğura gedən yolun heç bir gizli sirri qalmayıb. Onları indi öyrənin və nəticələri öz gözlərinizlə görün. Bura qədər gəldinizsə, deməli, artıq dəyişikliklərə hazırsınız. O zaman niyə gözləyirsiniz? Həyatınızı tamamilə dəyişdirmək üçün bu fürsəti qaçırmayın. İndi bu kitabı əldə edin və uğura doğru atacağınız hər addımın nə qədər möhkəm olduğunu özünüz hiss edin. Kitabı sifariş vermək üçün 050 321 45 65 WhatsApp nömrəsinə yazın. Bütün Azərbaycana çatdırılma mövcuddur.